Студиямызын қонағы дәйәрлі милләт вәкіліміз Кәмал Джәфәровдар. Кәмал, мәм, хош көрдік. Хош көрдік. Ақшамыңыз қайырлы олсын. Әвәла, тәбі ки, мән сіз қазанлан ғәләбелер мұнасибәті ілі тәбірік едірәм. Бүгін дә 8 кәнт ішқалға назад едірәм. Мән сіз тәбірік едірәм. Çox sağ olun, minnətdarım. Və gəlin, tamaşaçılarımıza da məlumat verdik ki, bu barədə qonağımızla danışacaq. Muzdulardan, terrorçuların Ermənistana gətirilməsindən danışaq. Hansı ki, onlar hər zaman olduğu kimi öyrəşiblər qarşı tərəfi şərləməyə. Amma bizdə faktlar var. Reuters kimi bir agentlik bunu faktlarla sübut edir. Bizim başqa hansı faktlarımız və biz hansı yolla mübarizə aparacaq bütün bunlarla? Muzluların təlimə cəlb edilməsi, onların maliyyələşdirilməsi və hər hansısa bir hərbi münaqişədə istifadə edilməsinə qarşı mübarizə ilə bağlı BMT-nin konvensiyası var. Və həmin konvensiyanın eyni zamanda Cenevrə konvensiyalarına əlavə protokolun 47-ci maddəsində muzluğun tərifi verilir. Muzluğun tərifi ondan ibarətdir ki, əgər hər hansı bir başqa ölkənin vətəndaşı ola bilər və həmin muzlu Ermənistanın hərbi silahlı qüvvələrinin üzvü və ya nümayəndəsi deyil. Mən düşünürəm ki, Ermənistan, ümumiyyətlə ermənilər, məsələn, Reuters, ümumiyyətlə Fransa kanallarıdır, reportaj verdi ki, Livandan və müxtəlif yerlərdən Kanada pasportu olanlar, Livan pasportu olan şəxsləri cəlb edirlər. Ancaq bunu PR kimi təqdim edirlər. Əslində, onlar bununla beynəlxalq konvensiyanın tələblərinin kobud pozulmasının tam aydın formada özləri göstərirlər. Çünki heç bir halda xarici ölkənin vətəndaşı və ya Ermənistanın hərbi silahlı qüvvələrin üzvü olmayan bir insan bu münaqişədə iştirak edə bilməz. Bu iştirak edirsə, bu artıq qeyd etdiyim konvensiyaların pozuntusudur. Və hansısa bir məbləğdə də onların vuruşması da öz əksini tapır və təbii ki, bu da cinayətin bir növüdür. Bəli, bəli. Muzluların ümumiyyətli tərifində o 6 istiqamət var. Onun əsas birinci hissəsi ondan ibarətdir ki, onlar bunu pul müqabilində eləyir, hansısa bir üstünlük əldə etmək müqabilində eləyir. Digər bir tərif də ondan ibarətdir ki, onların mənşəyi, onlar hansı ərazidə vuruşurlar və ya onlar hansı ölkənin vətəndaşıdırlar və ya onlar Ermənistanın silahlı qüvvələrinin üzvüdürlər ya yox. Yəni, onlar bu artıq tələbləri pozduğundan sadəcə bir tələb kifayət edir ki, onlar bu beynəlxalq konvensiyanın tələblərinin pozuntusu göstərsin. Yəni, onlar bunu PR məqsədində edir ki, görsünüz, Ermənistan üçün erməni mənşəli olan Livandan, Kanadadan, Fransadan insanlar gəlir vuruşur. Onlar bunu PR üçün edirlər ki, insanlar görsünlər, bəs o erməni ideologiyası üçün vuruşur. Amma əslində, onlar bunlar birbaşa olaraq konvensiyanın tələbləri. Bu əslində anti-PR-dır, çox doğrudur və bizdə sadaladığımız kimi faktlarımız çoxdur və siz bir hüquqşünas olduğunuz kimi sizə bu yönümdən sual verim. Biz hüquqi müstəvidə necə mübarizə aparacaq bunlarla? Bilirsiniz, bunlar hamısı müharibə cinayətləridir. Müharibə cinayətləri isə biz bununla bağlı müraciətimizi Beynəlxalq Cinayət Məhkəməsinə haqqla yerləşən təqdim edə bilərik. Amma çox təəssüf ki, Ermənistan həmin məhkəmənin üzvü deyil. Amma bu demək deyil ki, Ermənistanın hərbi siyasi rəhbərliyin törətdiyi bu cinayətlər cavabsız qalacaq. Bilirsiniz, BMT-nin təhlükəsiz şurası da bu məsələni, təkcə bu yox, misal üçün Bərdəyə, Gəncəyə edilən insanlıq əleyhinə bu müharibə cinayətlərlə bağlı materialları Beynəlxalq Cinayət Məhkəməsinə təqdim edə bilər və Beynəlxalq Cinayət Məhkəməsinin prokuroru bu işlə, bu məsələlərlə bağlı məsələni başa da bilər. O zaman elə yeri gəlmişkən onu da soruşum. Gəncə və Bərdədə törədilənlər bir hüquqşünas kimi soruşuram. Soyqırımdır ya yox? Bəli, müharibə cinayətidir. Çünki bilirsiniz, ümumiyyətlə bu Gəncə və Bərdəyə edilən hücumlar 4-cü Cenevrə konvensiyası və Cenevrə konvensiyasının 1-ci əlavə protokolun kobud pozuntusudur. Və həmin 4-cü Cenevrə konvensiyası məhz mülki əhalinin, mülki obyektlərin hüquqlarının qorunması ilə bağlı olan bir konvensiyadır. Və onlar o da göstərilən bütün tələbləri pozublar. Və eyni zamanda həmin o Beynəlxalq Cinayət Məhkəməsinin araşdırdığı, baxdığı 4 cinayət var. Biri insanlıq əleyhinədir, genosiddir, müharibə cinayətidir və digər müharibə cinayətləridir. Və onlar artıq bunların törətdiyi, həmin cinayətlərə tərkiblərində artıq digər subqruplara bölünür. Yəni, orada artıq həm insanlıq əleyhinə, eyni zamanda müharibə cinayət kategoriyasına... Demək olar ki, 4 maddə, orada 4-ü də var, o 4 bəndin. Və həqiqəti deyən media nümayəndələrimiz var. Əslində, media bir tərəf olmalıdır. ATƏT-in Minsk qrupu kimi, hansı ki deyil. Və bu bir tərəflik olmalıdır, amma bugün sanki söz azadlığı deyə bağıran dövlətlərin mediasında belə bu balans itir, qorunmur. Amma haqqı deyənlər də var. Götürək TEF 1-i götürək, Washington Post-u götürək və xüsusən də Reuters agentliyinin özü, baxın, bu yayımlanan həqiqətlərdən sonra ermənilər tərəfindən hansısa bir baskına məruz qalırlar. Bunun əsasında nə durur? Biz bu 27 sentyabrdan başlayaraq ilkin mərhələdə bir informasiya vakumu var idi. Həm informasiya çox idi, həm də
etiraf etmək lazımdır ki, erməni diasporasının media, beynəlxalq media olan çıxışı onlar üçün ilkin mərhələdə üstünlük yaradırdı. Amma mən hesab edirəm ki, cənab prezidentin 27 sentyabrdan bugünə qədər hər gün çıxışları və müxtəlif media orqanlarına, beynəlxalq media orqanlarına çıxışları bizə üstünlük kazandırdı. Və ondan sonra artıq başlayaraq, Washington Post-da qeyd elədiniz, New York Times-da, TF1 kanalı Fransa'nda, Reuters-da obyektiv məlumatlar. Biz necə, baş verən proseslər, haqq-ədalət mübarizəmiz, bizə kimsə tərəf tutmağı lazım deyil, bizə olduğu kimi göstərməyə bizə kifayətdir. Və onların bu cür məlumatları obyektiv formada çatdırmağı, misal üçün ermənilər New York Times-da Carlotta Gel var. Həmin Carlotta artıq ölüm təhdidləri edirlər. TF1-də baxdım, mən özüm də baxdım həmin buraxılışa, çox belə kədərli, eyni zamanda çox təsirli bir reportaj hazırlamışdı. Tam həqiqətidir. Tam həqiqət, yəni bizə tərəf tutmaq lazım deyil. Bəli. Bizim beynəlxalq mediyadan heç bir tələbimiz yoxdur ki, bizə tərəf tutsun. Bizim istədiyimiz odur ki, onlar obyektiv olsun, neytral olsun. O bizə kifayətdir. Gəlin, görün gördüklərinizi. Bəli, gördüyünüz kimi, bəli. Bəli. Və gəlin yenə təbii ki, hüquqşünassınız, bir hüquqşünas kimi sual verəcəm. Qeyd şərtsiz icra olunmalı bir sənəd var, BMT-nin 4 qətnaməsi. Amma nədəndirsə 27 ildir toz basıb. Bəli. Birincisi, bizim ümumiyyətlə 30 ilə yaxın bu BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrin icra edilməməsini gözləmək, ümumiyyətlə danışıqlara sadiq qalmağımız bizim sülhsevər bir xalq olduğumuzu göstərir. Çünki bəzi hallarda erməni tərəfi deyir ki, biz müharibəni başlamışıq. Amma elə deyil. Biz həmişə sülhsevər olmuşuq. Həmişə çalışmışıq, gözləmişik, ümidlərimiz olub. Amma eyni zamanda burada ATƏT-in Minsk qrupunda günah var. Misal üçün, BMT-nin Təhlükəsizlik Şurasının qətnamələri həmin üzv ölkələr üçün icrası məcburi xarakter daşıyır. Bəli. Əgər həmin ölkələr onu icra etmirsə Ermənistan, BMT-nin Təhlükəsizlik Şurası Ermənistan olan diplomatik üzv ölkələrin diplomatik əlaqələri və ya hər hansısa formada tranzit, nəqliyyat qismən və tamamilə dayandıra bilərdi bu əlaqə. Yəni əgər belə bu cür təzyiq olsaydı Ermənistan, bu gün məsələ bu yerdə olmazdı. Təsəvvür edirsiniz, Ermənistanın baş naziri deyir ki, Dağlı Qarabağ Ermənistandır. Ermənistanın müdafiə naziri deyir ki, yeni müharibə, yeni ərazilər üçün. Sonra onlar açıq formada elan edirlər ki, biz ora qeyri-qanuni beynəlxalq konvensiyanın tələblərini pozaraq ora məskunlaşma, onlar layihəsi həyata keçirirlər. Səbrimizi daşınan məhz bunlar idi. Bilirsiniz, bizim səbrimiz aydındır. Bəs ATƏT-in Minsk qrupu onların səbri daşmırdı. Bəs onlar vaxtında reaksiya. Bəs niyə bu qədər dözür? Neytral deyildi. Misal üçün Makron da münaqişə başlayan zaman tərəf tuturdu. Biz başa düşülən də ola bilər Ermənistan, məsələn, Fransanın, Ermənistanın və ya fransızların hansısa yaxın münasibətləri ola bilər. Amma bu, şam yeməyi çərçivəsində ola bilər. Amma belə bir konfliktdə, yəni həmin ölkənin mandatı tələb edir ki, o neytral olmalıdır. Düzdür, bizim fransız xalqından problemimiz yoxdur, bizim problemimiz Makronlandır. Bəli. Çünki bizim Azərbaycan-Fransa münasibətləri kifayət qədər yüksəkdir. Bizdə fransız məktəbi var, ali məktəbi, orta məktəb. İctimaiyyətin içində də Qarabağ Azərbaycandır deyənlər var, çoxluq təşkil edir özdə Fransada. Biz orada insanların, ermənilər orada çoxluq təşkil edir, yaşayırlar. Eyni zamanda Belçika da orada çoxluq təşkil edirlər. Ona görə bu normaldır. Amma normal olmayan Makronun davranışıdır. Amma sonradan Makron artıq xarici işlər naziri, Fransanın xarici işlər naziri dedi ki, biz Fransa neytral qalmalıyıq. Yəni digər formalarından Makronun o çıxışlarına geri qaytardı. Haradasa biz ümid edək ki, yəni hər zaman dediyimiz bir söz var, haqq-ədalət gec tez, amma öz yerini tapır. Bizim haqq-ədalətimizin öz yerini tapdığı bir məqamdır. Və siz də studiyamızdaydınız, izlədiniz Wikipedia ilə bağlı. Hansı ki, insanlar çox müraciət edir bu resursa və gördüyünüz kimi orada da təxribata əl atılır. Bəli. Çünki düşmən istənilən cəbhədə nəsə yaratmaq istəyir. Buna qarşı bizim hüquqi müstəvidə mübarizə aparmaq kimi imkanımız var mı, yoxsa? Bilirsiniz, Wikipedia bugün ona görə biz bu studiyada danışırıq və ona qədər bu qədər əhəmiyyəti var ki, Google-da axtarış sistemlərində, ümumiyyətlə digər axtarış sistemlərində hər hansı bir məsələ ilə bağlı və ya sizin özünüz də Google-da axtarsaq, birinci, əgər sizin Wikipedia səhifəniz varsa, o çıxır əvvələ. Ona görə Wikipedia əhəmiyyətli bir resurs olur. Çox. İctimaiyyət tərəfindən əlavələr edilə bilən açıq ensiklopediya. Amma bunun əlbəttə üstün və mənfi tərəfləri də var. Üstün tərəfi odur ki, hər kəs fikirlərini bildirə bilər və eyni zamanda biz bunu mənbələrə əsasən qoymalıyıq. Misal üçün, əgər New York Times-ə məqalə çıxıbsa, həmin məlumatı daxil edirik və onun mənbəsini qoymalıyıq. Mənfi tərəfi odur isə, bəzən New York Times-ə çıxan məqalələr də neytral olmaya bilər.
Məsələn, sarı medianın məqalələrini qeyd edirlər, o formada qeyd edirlər. Ki, əslində biz bugünə kimi bunu görürdük, bugün bəli, fərqli bəli, yanaşma bəli. Görürük. Bir də ki, misal üçün, fərq ondan ibarət ki, mən xatırlayıram artıq 1-2 il bundan qabaq, bizə bir xüsusi qruplar var işləyənlər Wikipediyada, müxtəlif segmentlərdə, misal üçün, alman dilində və ya ingilis dilində. Bəzi, bilirsiniz, Wikipediyada istifadəçinin səviyyələri var. Bir var adi istifadəçi. Bir var confirmed, yəni onu təsdiq olunmuş istifadəçilər, bir var adminlər, bürokratlar. Çox təəssüf ki, ermənilər bu sahədə aktivlik eləyiblər. Onlarda misal üçün bürokratlar var, adminlər var. Onlar bəzi hallarda subyektiv yanaşma göstərirlər, belə bir proseslər baş verir. Sadəcə, amma burada gərək bizim vətəndaşlar da aktiv olsun. Bizim vətəndaşlar Wikipediyadan istifadə eləmir, onlar üçün maraqlı deyil. Amma Ermənistanın, ümumiyyətlə, hakimiyyətində və ya Ermənistan administrasiyasında olanlar. Onlar əvvəldən bir qrup hazırlayırlar, onlar artıq orada yerləşirlər. Fransada, Almaniyada, İtaliyada, müxtəlif ölkələrdə onların tədbirlərində iştirak edirlər. Onlar bu statusu alırlar və onlar... Bax, sırf bu yanlış məlumatları belə təqdim eləmək üçün. Kəmal bəy, bu dövrdə tamaşaçılarımız çox həssasdır. Əgər hər gün tweetdə otururlarsa, deməli, orada da fəal ola bilərlər və sizin danışığınızdan indi istifadə edib oradakı fəallığa artırmaq. Fəal, amma qaydalara əməl eləmək lazımdır. Çünki... Qaydalarımız nələrdir? Bəli, qayda odur ki, biz gərək məlumatlar obyektiv olmalıdır. Çünki bəzi hallarda indi orada olan administratorlar, adminlər, bürokratlar, onlar neytral baxırlar. Onlar qoyduğumuz məlumatın mənbəyi kifayət qədər əsaslı olmalıdır, elmi olmalıdır və onun bir əsası olmalıdır. Əgər biz sadəcə bu Twitter kimi deyək ki, mənim şəxsi fikrimdir, yazıram. Twitterdə necə də biz şəxsi fikrimizi yazırıq, mənim şəxsi fikrimdir, razılaşma edə bilərsiz. Amma Wikipediyada bizim yazdığımızı milyonlarla insan oxuya bilər. Ona görə Wikipediyadan onu tənzimləyən qaydaları var. Gərək orada ağılı davranmaq lazımdır. Emosional yox, ağılla, soyuqqanlı olmaq lazımdır. O zaman biz sizinlə növbəti görüşümüzdə Wikipediyada qələbə, zəfər çalma və tam ərazi bütövlüyümüzü bərpa etmək haqqında hansı cümlələrlə daha dolğun bir studiyada bir yerdə daxil edərik. İnşallah. O zaman inşallah bu arzuyla da sizinlə sağollaşaq. Təşəkkür edirik studiyamıza gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün minnətdaram. Siz ölkənin birinci studiyasındasınız.